Siz cinayetkar qrupbasınız, toplaşmışsınız qaçqınlar komitəsində bizim hesabımıza oturmuşsunuz orada. Elə bilirsiniz ki, siz karolsuz, şahsız. Sizin şahlığınız, karolluğunuza az qalıbdır. Qaçqınlara cinayet işi deyir qaldırın, ev istədiyi üçün, tələb elədiyi üçün. Cinayetkar sənsən, Natiq Hüseynov. Sənə iş qalmalıdır, sənə iş verilməlidir. Ona görə ki, sən cəmaatın canını yığmışsınız boğazına. Bəsdirin da. Rüşvətə son qoyun. Bizə torpaqlarımız lazımdır. Biz öz torpağımıza qayıtmalıyıq. Biz yerimizə, vətənimizə qayıtmalıyıq. Kanalımıza müraciət edən Laçın rayon Vağazin kənd sakini Əli Orucov bildirir ki, Natiq Hüseynov ondan məcburi köçkünlər üçün nəzərdə tutulmuş ev üçün 10 min manat pul tələb edib. Əlavə edir ki, məcburi köçkünlər üçün mənzillər paylanan zaman onlar evləri pul qarşılığında satdıqlarına verirlər. Natiq Hüseynov, sən məndən 10 min manat pul adamı göndərdin, istədin ki, versin, mən sənə ev verim. Bu sənin yadından çıxıbdı mı? Tələsməyin, hörmətli prezidentimiz İlham Əliyev cənabları, hörmətli Mehriban xanım, sizin bu şahlığınıza, rüşvət xorluğunuza son qoyacaqdır. Eşidirsinizmi? Qulağınızı açın, yaxşı eşidin. Sən Laçın rayonu Vağazin kəndində satdığın evlərdən danış, satdığın nömrələrdən danış. 20 il Ağcabədi rayonuna gedən başqa rayonlara ərə gedib, razvod eləyib, gətirib, pul verib, verdiyin evlərdən danış. Başqa kəndlərdən pul alıb cəmaat bu dəqiqə içinə qoymur. Kimlərinsə əli ilə adın çəkmirəm, o adamın adını burada mən. Verdiyin evdən danış. Bizim kənd sovet sədrinin özü və mavini cinayətkar qruplardır. Sən onların əli ilə ev paylayırsan, sən onu qəşəng bilirsən, nəyə görə paylayırsan, pul alırsan, klient tapırsan əl altdan, evlərin paylanışında. Natiq Hüseynov, sən niyə yaxşı evi danışırsan, sən niyə onunla danışmırsan ki, sizin işçiniz bizim orta yataq adlanan kənddə 2 dənə yetimin evin söhtürdü ki, sökün bu evi, tökün yerə sizə ev verəcəm. Evi söhtürüb töktürdüyünüz yerə evi vermədiniz. Yadından çıxıbdı mı bu sənin? Niyə yaxşı evi göstərib ekranda qoyursan, televizor özünü showstroy edirsən? Sən niyə vaqonda yaşayanı göstərmirsən? Sən niyə daxalda yaşayanı göstərmirsən? Sən niyə yeraltı qazmada yaşamırsan? Natiq Hüseynov, sən özün qəşəng bilirsən. Sən keçmiş polis işçisi olub atstavkaya çıxmış adamsan. Sən qəşəng bilirsən, sən bandit quldurum yekəsisən. Sən bunu yaxşı bilirsən. Sən yaxşı bilirsən ki, sən mənə hədələyirsən. Sən yaxşı bilirsən, sən məni zastavit eləmirsən, məcbur eləmirsən ki, qransiyanı keçib mənə pasport gətir, göstərsin ki, sən həqiqətən görüm Azərbaycan vətəndaşısan. Mən döyüşlərdə olan döyüşçü, Qarabağ veteranı, sən kimsən bə? Sən rüşvət xorsan, sənin rüşvətini inşallah bizim hörmətli prezidentimiz sənin yekununu vuracaqdır. Sən və sənin başında oturanların, mən Rövşən müəllimin qəbulunda oldum, haqqı ədalətli adam saydım. Amma yox, Rövşən müəllim deyilə sizin başınızda oturub, onu da öyrətmişsiniz pula rüşvət xorluğa. Bütün qaçqınlar komitəsində rüşvəti yığan Zeynalov Eldarla Hüseynov Natiqdir. Bunu biz bütün cəmaat dünya eşitsin, bilsin. Sən biz qaçqınları qoymuşsan hərraca. Bizi bir səfər var dövlətimizi ermənilər soydu, yedi, dağıtdı, talan elədi. İndi də siz qaçqınlar komitəsində oturanlar talan eləyirsiniz. Bəsdirin də. Sənin qaçqın evi mənə götürəndə lazım deyil. Mən istəmirəm. Mən 28 ildir çöllərdə, palatkada yaşamışam, yeraltı qazmada yaşamışam. 8 il atam maşının qırzavoy kuzasında yaşamışam, vaqonda yaşamışam. Mənim oğlum rəhmətə gedib, anam rəhmətə gedib, atam rəhmətə gedib. Bu gündən sonra sənin verdiyin ev sənin o başına dəysin. Mənə öz torpağımda köz evim lazımdır. Mənim evim durur, ermənilər yaşayır, YouTube-a qoyurlar, internetə qoyurlar. Siz onu indi o evləri villalandırırsınız. Mən öz evimə qayıtmaq istəyirəm. Vətəndaş ölkə prezidenti İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və rüşvətxorların cəzasını almasını xahiş edir. Hörmətli prezidentdən xahiş edirəm. Mənim bu çıxışımı nəzərə alsın, mənim təhlükəsizliyimi təmin eləsin. Mən gedim öz torpağımda ailə şuamla yaşayayım. Mənim evim durur. Mən gəlib burada Natiq Hüseynova verəsi pulum yoxdur. Mənim pulum yoxdur verəm Natiq Hüseynova ki, mənə ev verə. Əgər siz haqqı ədaləti axtarsanız dərindən, onun adamlarını tutsanız, onda görərsiniz ki, bəli, Natiq Hüseynov həqiqətən də nə qədər rüşvət alır.
nə qəntərə pullar oynayır. Qaçqınlara heç nə çatmır. Mən 28 ilin 28 ilində mən qaçqınlar komitəsindən bir dənə çöp görməmişəm. Spiçka çöpü görməmişəm. Əgər bizim rayona gələn yardım gəlibsəm, kimlərinsə əlinə furalarından gələn yardımlar satılıb sunka-sunka pula dönür, qaçqınlar komitəsinə qayıdıb gedir. Əvvəldən nə tər qoyulmuşdusam, Əli Həsənovun vaxtından qoyulan qayda qanun da bu gündə qaçqınlar komitəsində həmin vəziyyət gedir yenə də. Kəsilməyib, hörmətli prezident, eşidirsinizsə, eşidin, bunu bilin. Hörmətli prezident, sizdən xahiş eləyirəm, mənə köməkdarlıq eləyin. Mənim ailə şuam qalıb çölüncündə, mən qalmışam çöllərdə. Natiq Hüseynovla Eldar məni məcbur eləyibdi, Zeynalov Eldar. Ki, get keçid gətirginə, gəlib keçib qalmışam Rusiyanın düzlərində, geri qayıda bilmirəm. Koronavirusla əlaqədar olaraq qranisiyalar, sərhədlər bağlanıqda qalmışam burada. Mən açsuz çöllərdə qalmışam. Neçə illərdir kiralarda qala-qala, neçə illərdir çöllərdə yaşaya-yaşa, yenə bunlar məni məcbur eləyirlər. Hörmətli prezident, əgər siz dərindən axtarsanız, yoxlasanız, Laçın rayonu Vağazin kəndində paylanan pasiyolkanın, vəziyyətin onda görərsiniz ki, rüşvət var ya yox. Rüşvət cəmatın gözünün qabağındadır. Ata ilə oğlun yarısını aralayıb, ayrı pul alıb ev vermək, yarısını 8 il, 10 il yaşamırdı birləşdirib bir yerdə ev vermək. Neçə illər ərə gedib ərdən qayıtmışlara ev vermək, başqa kənddən gətirib ev satmaq, bunların hamısı göz qabağındadır, faktiki keçkidir. Hörmətli prezident, sizdən xahiş eləyirik, kömək eləyin bizə. Bunlar bizim qanımızı sümürürlər, canımızı alırlar. Bunlar kimdir, kimlərdir bunlar, nəçidir bunlar?